Zaur həyat yoldaşı Günayla yeni efir gününə maraqlı dialoqla başlayıb. Günay Bağışəliyeva efirdə geyinmək üçün iki fərqli ayaqqabı arasında seçim etməkdə çətinlik çəkib. Zaur həyat yoldaşına hər ayağına 2 fərqli diktabanın bir tayını geyinməsini təklif edib. Günay həyat yoldaşının sözünə əməl edib. Zaur Günayə efirdə verilişi elə bu taykeş ayaqqabılar ilə aparmağı təklif etsə də, xanım aparıcı həyat yoldaşına gözlənilməz reaksiya ilə diqqət çəkib. Günay Zaurun bu təklifinə deyib: "Dəyirsən məni topa tutsunlar? Zaur bəsdir. Mən Elisa Seycahan deyiləm." Əməkdar artist Elza Seyidcahan xalq artisti Rasim Balayevlə barışmasından danışıb. Sənətçi bir axşam səhnədə proqramında danışıb. Rasim Balayevlə söz-söhbətdən sonra qarşılaşmamışıq. Verilişdə idik, sakit oturdum, amma proqram boyunca gözümün içinə baxdı. Veriliş bitəndən sonra mikrofonu çıxarmaq istəyirdi. Ona yardım etdim. Dedi ki, "Şeir yaz." Ona kitabımı hədiyyə etdim. Dedim ki, "Əsl şeirlərin bunlardır." Üzündən yox, alnından öpdim. Deyə Seyid Cəhan bildirib, qeyd edək ki, Rasim Balayev bəstekar müğənninin iş şairləri haqqında danışarkən ona deyən yoxdu ki, "İşinlə məşğul ol, sən şair değilsən. Bu şeirlər efirlik deyil." sözlərini demişdi. Seyid Cəhan isə və olaraq Rasim Balayevə təşəkkür edirəm. O hücumdur. Məni müşakirə edir. Mənim kimi böyük şairi, şəxsiyyətli aktyor, xalqımızın gözəl sənətkarı müşakirə edirsə, mənim üçün fəxrdir. Rasim bəy, oxumağa davam edin. Sizi çox istəyirəm. Məni tənqid edin, sözlərini bildirib